6 may 2016-cı il tarixdə Cəlilabad rayon İcra Hakimiyyəti və rayon Mədəniyyət və Turizm Şöbəsinin birgə təşkilatçılığı ilə mərkəzləşdirilmiş kitabxana sistemində ümummilli liderimizin Heydər Əliyevin anından olmasının 93-cü il dönümü münasibəti ilə kitabla birlikdə devizi altında kitab bayramı keçirilib. Tədbirdə rayon İcra Hakimiyyətinin başçısı cənab Əzəzov, hüquq mühafizə orqan rəhbərləri, eləcə də idarə müəssisə rəhbərləri, həmçinin məktəblər və rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Əzəzov tədbir iştirakçılarının bayram münasibəti ilə təbrik edib. O cümlədən kitabxana işçilərinin əl işlərinin ibarət sərgiyə baxış keçirib. Bundan sonra tədbir vətənpərvərlik haqqında hazırlanmış musiqi və səhnəciklərlə davam etdirilib. Silsiləli tədbirlərin davamı olaraq Ulu Öndər Heydər Əliyevin anında olmasının 93-cü il dönümü münasibəti ilə Cəlilabad rayonunda Heydər Əliyev mərkəzində davam edib. Tədbirdə Azərbaycan himni səslənilib və Ulu Öndər Heydər Əliyevin həyatının haqqında video çarx nümayiş etdirilərək tədbir başlanılıb. Tədbirdə giriş sözü ilə çıxış edən rayon icra hakimiyyətinin başçısı Əzəzov, çıxışda Ulu Öndər Heydər Əliyevin həyatı haqqında və müasir Azərbaycan tarixindəki rolu, demokratik hüquq dövlət quruculuğu istiqamətində həyata keçirdiyi islahatlar, vətən xalq qarşısında tarixi xidmətlərdən bəhs edib. Daha sonra tədbir iştirakçılarından sosialist əmək qəhrəmanı Ulu Öndər Heydər Əliyevin yaxın dostu Cəlilabad rayon Pirvonlu kənd sakini 90 yaşlı Nüsrət Məmmədov və rayon ağsaqqalı Hacı Mirağa Salmanov və digərləri Ulu Öndər Heydər Əliyevin ölkəmizə olan misilsiz xidmətlərindən bəhs ediblər. 9-cu ildəki mərkəz kəndlərin birinci katibi seçildi və mən də təsərrüfat rəhbəri işləyirdim. Ben çok ondan, 14 yılda ya böyle bir onun kardeşi kimi, oğlu kimi, kardeşi kimi, ben ne sevdim, ya basası kimi. Hemen o benden bir dolu, bir ay ondan kaydandan sonra, iclaslarda olandan, hemen şey zarafa dedi, rayonda vaziyet ne sevdi. Ben de demişim, yoldaşı Aliyev, rayonumuzda senin sağlığı var, senin hürmeti var. Rayonumuz hemen şey birinci yerlerdi, çalışacaklar, hemen şey planları 100% yerine getirecekler. Həmi tütünçülükdə, həmi baramaçılıkdə, həmi üdümçülükdə, həmi taxılçılıkdə rayonumuzda bizim Qırmızı Partizan rayonunun 20% taxılı yerinə yetirilir. Kamran Kamiloğlu, Region 3 Xəbər, Cəlilabad.